Salyan rayonunda Respublika əhəmiyyətli Salyan Neftçalı avtomobil yolundan ayrılan və Kür-Qaraqaşlı, Beştalı, Cəngan, Xocalı, Ərəb-Qardaşbəyli kəndlərinə gedən yerli əhəmiyyətli avtomobil yollarının yenidən qurulması layihəsinin icrası son mərhələ üzrə davam etdirilir. Sözü gedən kəndlərə gedən yolların ümumi uzunluğu 15,3 km təşkil edir. Uzun müddət əsaslı şəkildə təmir olunmayan Kür-Qaraqaşlı, Beştalı, Cəngan, Xocalı, Ərəb-Qardaşbəyli kəndlərinə gedən avtomobil yollarının yenidən qurulmasında məqsəd yol boyu yaşayan 6000-dən artıq əhalinin rahat gediş-gəlişini təmin etmək, Salyan şəhər mərkəzinə və Bakı, Ələt, Astara, İran İslam Respublikası ilə dövlət sərhədi avtomobil yoluna rahat çıxış əldə olunmaqla yük və sərnişin daşımasını asanlaşdırmaq və bununla da iqtisadiyyatın inkişafına təkan verməkdir. Aparılan yenidən qurma işləri çərçivəsində əsaslı şəkildə təmir olunmadan istismar olunan və deformasiya uğrayan yol 4-cü texniki dərəcəyə uyğun təkmilləşdirilib. Söz gedən yol boyu işlər texnoloji ardıcılığa riayət olunmaqla və yüksək sürətlə aparılır. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tikinti ərazilərinə kifayət qədər canlı qüvvə və texnika cəlb olunub. Yolun eni 6 metr hərəkət hissə və 2 metr çiyinlər daxil olmaqla 10 metrə qədər genişləndirilib. Aparılan genişləndirmə işləri öz növbəsində bütün hərəkət iştirakçılarının normal və təhlükəsiz hərəkətinə hesablanıb. Layihə çərçivəsində deformasiyaya uğramış mövcud örtük və yararsız qrund qazılıb çıxarılıb, əvəzinə yararlı material tökülərək əks dolğu və kipləşdirmə işləri aparılıb. Daha sonra tikinti norma və standartlarına uyğun olaraq növbəti mərhələ üzrə qum, çınqıl və optimal qırmadaş qarışıqlarından istifadə olunmaqla yol əsasının alt və üst layının inşası işləri də aparılıb. Ardıcıl olaraq yol əsası hazır olan hissələrin asfaltlanması işlərinə başlanılıb. Artıq yeni asfalt beton örtüyünün döşənməsi işləri yekunlaşmaq üzrədir. Yol boyu yaşayan vətəndaşların pay torpaqlarında becərdikləri kənd təsərrüfatı məhsullarının suvarılması və məişətdə istifadəsi üçün yolun altından suların ötürülməsi məqsədilə mövcud metal və dəmir beton borular bərpa olunur. Zəruri olan yerlərdə müxtəlif diametrli yeni boruların tikintisi işləri aparılır. Bu çərçivədə yol boyu müxtəlif diametrlərə malik 278 paqometr uzunluğunda 28 yeni metal və dəmir beton soyutucu borular quraşdırılır. Görüləcək işlər bütün hərəkət iştirakçıları üçün rahat və təhlükəsiz yeni və müasir yol infrastrukturunun yaradılmasına imkan verəcək, yük və sərnişin daşımasına asanlaşmasına şərait yaradacaq. Ümumilikdə 6000-dən çox vətəndaşın sosial rifah halına müsbət təsir göstərəcək yolun yenidən qurulması Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında yüksək keyfiyyətlə aparılaraq yaxın müddətdə yekunlaşdırılacaq.